Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Noyabrın 2-sində Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev, Cəbrayıl, Zəngilan və Qubadlı rayonlarında daha 8 kəndin azad edildiyi barədə müjdə verib. Yeni Sabah Az, Musavat.com istinadlı xəbər verir ki, dövlət başçısı Twitter hesabında Müzəffər Azərbaycan ordusu Cəbrayıl rayonunun Çapran, Hacı İsaqlı, Qoşabulaq, Zəngilan rayonunun Dərəgilataq, Böyükülataq, Qubadlı rayonunun Işıqlı, Buratxanlı, Milanlı kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır, yazıb. Xəbəri şərh edən Turan agentliyi yazır ki, Zəngilan rayonunun Dərəgilataq, Qubadlı rayonunun Işıqlı və Muradxanlı kəndlərinin azad edilməsi mühüm əhəmiyyət kəsb edir. Onlar Dağlıq Qarabağa strateji yolun keçdiyi Laçın rayonuna sıx birləşirlər. Azad edilmiş kəndlərdən Laçın yoluna və Laçın rayon mərkəzinə məsafə təxminən 10-12 kilometrdir, deyə xəbərdə bildirilir.